بسم الله الرحمن الرحيم. Bu da uzun illər bundan əvvəl olub həcc ziyarətində. Bayram günü idi. Bilirsiniz, Minada olur, müsəlmanlar Minada qalır. Axşamüstü qardaşlar dəvət etdi öz çadırlarına ki, gəl bizə biraz söhbət elə, imanımız artsın. Duadan danışdım. Duanın qəbul olmasından. Çünki ora dua etmək yeridir. Və baxdım ki, orada oturan qardaşlardan biri başını aşağı salır, hönkür-hönkür ağlayır. Bayraq çıxanda mənə ilə bərabər çıxdı, yaxınlaşdı mənə, dedi ki, qardaş, sənə başıma gələn bir hadisəni danışacağım. Nə vaxt, harada, məsləhət bilsən bunu, danışarsan qardaşlara. Bu qardaşımız artıq aramızda yoxdur. Həmin həcc ziyarətindən 2 ay sonra vəfat edərik. Allah ona rəhmət eləsin. Qardaş deyir ki, uzun illərdir həyat yoldaşımdan boşanmışam və 2 oğlum qalıb onda. Görə bilmirəm, danışa bilmirəm. Telefonla belə danışmağa icazə vermirlər, qoymurlar. Amma dünən Arafatda dua elədim Allaha ki, Allah subhanahu taala aramızda mehribançılıq yaratsın, uşaqlarımı görə bilim. Və səhəri gün, yəni bayram günü səhər, zəng elədim valideynlərimi təbrik eləməyə, Qurban bayramı münasibəti ilə. Telefonu həyat yoldaşım götürdüm, yəni boşadığım, yəni keçmiş həyat yoldaşım. Qəribə gəldi mənə ki, sən xeyr ola bizə gəlmişsən. Dedi ki, gəlmişəm sənin valideynlərini Qurban bayramı münasibəti ilə təbrik edim. Qurban payı gətirmişəm. Gözlə bir dəqiqə, telefonu verdi oğluma. Yarım saat ağlaya-ağlaya oğlumla danışmışam. Oğlum da mənə təsəlli verirdi ki, ağlama ata. Anam deyir ki, gələndən sonra icazə verəcəm, hara istəsəz gedərsiniz. O elə fikirləşirdi ki, mən uzun müddət onun ayrılığına ağlayıram. Ancaq mən əslində duanın necə tez qəbul olmasına ağlayıram. Bu məclisdə 200-ə yaxın qardaşımız var və bundan artıq neçə-neçə minlərlə qardaş bacılarımız var. Hər birinin dua ilə bağlı bir hekayəsi var. Əminliklə deyə bilərəm. Həyatında elə bir çətin vəziyyətə düşüb, elə ürəkdən dua edib ki, o dəqiqə duası qəbul olur. Olmazmı ki, hər gün o cür ürəklə dua edəsiniz?